Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən sutka ərzində Rusiya Silahlı Qüvvələri Xerson vilayətinin ərazisini 71 dəfə atəşə tutublar. Nəticədə 16 nəfər ölüb, 64 nəfər müxtəlif dərəcəli xəsarət alıb. Eyni zamanda bugün Xerson şəhərində yenidən partlayış səsləri eşidilir. Oxu24.com Uniyana istinadən xəbər verir ki, bu barədə Xerson vilayət hərbi administrasiyasının başçısı Yaroslav Yanuchevich rəsmi Telegram kanalında bildirib. Onun sözlərinə görə işğalçı qüvvələr reaktiv yaylım atəş sistemi artilleriya və mina atandan istifadə edib. Bildirilib ki, 71 hücumdan 41 vilayətin mərkəzinə edilib. Yaroslav Yanuchevich ölənlərdən 3 nəfərin dövlət fövqəladə hallar xidmətinin əməkdaşı olduğunu vurğulayıb. Belə ki, onlar Berislav rayonunda mina təmizləmə işləri aparırdılar. Bu arada Xerson'un yerli Telegram kanalları bu səhər şəhərdə yeni partlayışlar barədə məlumat yayıb. İnsanlardan çox zərurət olmadıqca sığınacaqları tərk etməmələri xahiş olunub.